Fərqanı, Fərqanı, çəkin. Əskərlər götürsün. Peyğəmbər və ali peyğəmbərə salavat şeyə. Allahumma salli ala Muhammed və ali Muhammed. Şəhid Müslüm qardaşımızın Kərbəla şəhidlərinə məşhur olmağına dair Muhammed və Ali Muhammedə salavat zikr eləyək. Allahumma salli ala Muhammed və ali Gəl, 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 g
Allahümme salli ala Muhammedin ve ali Muhammed. Subhanallahi velhamdülillahi ve la ilahe illallah ve allahu akbar. Allahu akbar, allahu akbar. Allahu akbar, allahu akbar. Kızları yol salın. Gelin bura. Siz oturun. Kurban. Dala kendinde. Dala kendinde. Dalgaba geleceği bunun partilerinde. Tamam. Şunları sokurabilirsiniz. Kimse maşını var burada. Sizden ben yeni maşını götürürüm, aparım size ayrıca. Ama gelin dalımıza. Gel. Sandırca.